Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Ermənistan Təhlükəsizlik Şurası təcili toplanır. Ordu döyüşə hazır vəziyyətə gətirilib, Ermənistan Təhlükəsizlik Şurasının təcili iclası keçirilib. Modern Az Ermənistan kütləvi informasiya vasitələrini istinadən xəbər verir ki, iclas İşıqlı Qaragöllə bağlı keçirilir. Başnazir Nikol Paşinyanın başçılığı ilə keçirilən iclasda İşıqlı Qaragölə nəzarət Azərbaycan ordusunun tam bərpa etməsi müzakirə olunacaq. Paralel olaraq Ermənistan ordusunun 1-ci və 5-ci ordu korpuslarının döyüşə hazır vəziyyətə gətirildiyi də xəbər verilir. Müdafiə Naziri Generalpolkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Konkret AZA Nazirlikdən bildirilib ki, müşavirəyə nazir müavinləri, qoşun növləri, komandaları, Nazirliyin baş idarə, idarə və xidmət rəisləri. Eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmələrin komandirləri, o cümlədən digər məsul zabitlər də cəlb olunub. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarına çatdıran Müdafiə Naziri bu tapşırıqların icrası ilə bağlı komandir rəis heyətinə müvafiq əmr və göstərişlər verib. Son zamanlar Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər istiqamətində baş verən hadisələri təhlil edən Müdafiə Naziri Ermənistan Silahlı Qüvvələri tərəfindən törədilə biləcək istənilən təxribata hazır olmağı və onların qarşısının dərhal alınmasını əmr edib. Nazir döyüş planlarının dəqiqləşdirilməsi, intensiv təlim və məşqlər zamanı qoşunların yüksək döyüşə hazır olma səviyyəsinə gətirilməsi və yenidən qruplaşması üzrə tədbirlərin keçirilməsi, həmçinin döyüş və maddi-texniki təminat məsələlərinə diqqətin artırılmasını tələb edib. Tədris ilinin ikinci yarısında Azərbaycan ordusunda planlaşdırılan tədbirlərə toxunan Generalpolkovnik Zakir Həsənov işlərin qısa zamanda yekunlaşdırılması, qoşunların mühəndis təminatı tədbirlərinin sürətləndirilməsi hərbi hissələrin, xüsusilə də yüksək dağlıq ərazilərdə yerləşən bölmələrin və mövqelərin qışa hazırlığının təmin edilməsi, həmçinin hərbi qulluqçuların tibbi təminatının daha da yaxşılaşdırılması barədə komandir rəis heyətinə göstərişlər verib.